Qubad bəy, bir neçə gün əvvəl başqanlığa namizədi olduğunuz Müsavat Partiyasının divanı sizin üzvlüyünüzün ləğvi haqqında qərar çıxarıb. Bu qərara və haqqınızdakı açıqlamalara münasibətiniz necədir? Əvvəla qeyd eləmək istəyirəm ki, qərar bir dəfə onu göstərdi ki, Müsavat Partiyasında bir qrup öz vəzifə səlahiyyətlərindən sui-istifadə edir və nizamnamənin tələblərini nəzərə almadan öz istəklərinə, arzularına uyğun olaraq qərarlar qəbul etmək praktikasını davam etdirir. Yanlış qərar idi və bu müsavat daxili barışığa deyil, gərginliyə və eyni zamanda bölüşdürücülüyə xidmət edən bir qərar idi. Və bu qərardan sonrakı vəziyyət də göstərdi ki, həqiqətən Müsavat Partiyasının divanının çıxardığı qərar əsaslandırılmamış olub. Çünki mənim ümumiyyətlə fəaliyyətimdə nizamnamə pozuntusundan danışmağa dəyməz. Müsavat Partiyasının bütün tədbirlərində iştirak edib, partiyanın ümumiyyətlə əlaqədar işlərində həmişə töhfə verməyə çalışmışam. Məsələn, bundan ibarətdir ki, qərar qəbul etməmişdən 2 ay öncə mənə Müsavat Partiyasının məclisinə rəhbərliyi və digər vəzifələri təklif edirdilər. Əsas məqsəd ondan ibarət idi ki, mənim partiyanın siyasəti ilə bağlı, idarəçiliyi ilə bağlı fikirlərim tənqidi qeydlərim azalsın və bu qərar bir daha onu göstərir ki, müsavat daxilində tənqidi fikirlərə və eyni zamanda sözə dözümsüzlük var və bu baxmayaraq ki, Müsavat Partiyasının nizamnaməsində ona görə iltizam tədbirinin görülməsi qadağan olunur, amma bütün bunlara baxmayaraq, yenə dediyim kimi, vəzifələrdən sui-istifadə edib nizamnamə pozuntusuna yol verərək belə bir qərar qəbul oldu. Ümumiyyətlə, fikrinizcə partiyada nə baş verir? Son 6 aya yaxın müddətdə partiya daxili fikir ayrılıqlarını nə ilə əlaqələndirərdiniz? Bilirsiniz, partiya keçid dövrünü yaşayır. Əvvəllər bir İsa Qəmbərin idarə etdiyi partiya var idi və orada İsa Qəmbərin heyranları çox idi. Onun qəbul etdiyi qərarlarla bağlı demək olar ki, partiya üzvləri həmişə ona dəstək nümayiş elətdirirdilər. Ondan sonra partiyada qurultay oldu və qurultayda seçki pozuntularına yol verildi. Qurultay qabağı eyni zamanda nizamlama pozuntuları var idi. Qurultay günü də qurultay nümayəndələrinin iradəsinə müdaxilə halları qeyd alındı və bütövlükdə başqanlığa namizəd seçkilərində ədalət prinsipi pozuldu. Və bu baxımdan da narazı olan adamlar çalışıb öz deməli, təklifləri ilə, qeydləri ilə partiyanın sonrakı, qurultaydan sonrakı dövründə idarəçiliyinə töhfə vermək niyyətində idilər və qurultaydan sonra biz oktyabrın 6-da Müsavat Partiyasının işinin yenidən qurulması və eyni zamanda gücləndirməsi ilə bağlı təkliflər paketini də təqdim elədik. Amma bəlli oldu ki, Müsavat Partiyası dəyişmək istəmir. Partiyanın indiki idarəçiliyi, əvvəlki idarəçiliyi davam etdirmək istəyir. Sadəcə olaraq burdan bir fərq ondan ibarət idi ki, əvvəl partiyanın başqanı İsa Qəmbər idi, indi Arif Hacılı idi. İsa Qəmbər partiya üzvlərinin əksəriyyət tərəfindən qəbul olunurdu. 22 il partiyanın başqanı olmuşdu. Arif Hacılı isə öz addımlarında, öz eyni zamanda çıxışlarında səhvə yol verə-verə son nəsildə Müsavat Partiyasındakı daxili gərginliyi artırdı. Biz onunla bir dəfə görüşdük və mən eyni zamanda 23 noyabr tarixində Respublika Müşavirəsində Müsavat Partiyasında barışıq naminə tövsiyələrlə çıxış elədim. Amma bəlli olan bu oldu ki, partiyada məhz o qurultaydan sonra baş vermiş çat getdikcə dərinləşdi. Partiyada ədalət istəyən adamlar represiyalara məruz qaldılar. Bəziləri partiyadan çıxarıldı, onların hüquqlarının qorunması ilə bağlı Müsavat Partiyasında eyni zamanda Hüquqları Müdafiə Komitəsi yaradıldı və bütün bunlara dözümsüzlük nümayiş elətdirən partiya rəhbərləri yenə də səhvə yol verərək partiya üzvlərinin partiya sıralarından uzaqlaşdırılması xəttini seçdi. Artıq bir neçə gündür Vaşinqtondasınız. Kimlərlə görüşürsünüz? Səfərinizin məqsədi nədir? Nələri müzakirə edirsiniz? Vaşinqton səfərini bir neçə təşkilat demək dəvət əsasında reallaşdırmışam. Onlar arasında Dünya Bankı var və eyni zamanda Beynəlxalq Şəffaflıq və Hesabatlıq Təşəbbüsü Təşkilatı var, Ödədiyini Açıqla Təşkilatı var və bir də çox tərəfli deməli, təşəbbüs qrupu var. Demək olar ki, 4 dənə tədbirə qatılıram. Bu tədbirlər əsasən şəffaflıq sahəsində olan tədbirlərdir. Dünənləri biz bu tədbirdə Azərbaycanın və eyni zamanda regionun vətəndaş cəmiyyətinin durumunu müzakirə elədik. Beynəlxalq təşəbbüslərdə iştirak imkanlarını qiymətləndirdik. O cümlədən mədən sənayesində şəffaflı təşəbbüsündə və açıq hökumət təşəbbüsündə Azərbaycan vətəndaş cəmiyyətinin iştirakı məsələləri müzakirə mövzusu oldu. Mən bu barədə çıxışlar elədim. Bu sabah biz deməli bir demək çox tərəfli qrupun bu adətən şəffaflı təşəbbüsündə yerli qeyri hökumət təşkilatlarından təşkil olunmuş bir qrupdur. Onların fəaliyyətinə dair aparılmış tədqiqatı müzakirə edəcək. Həmin tədqiqatın bir bölməsi də Azərbaycanla bağlıdır. Ondan sonrakı günlərdə də bizim müzakirələrimiz məhz həmin istiqamətdə davam edəcək və bu tədbirlərdə də mən Azərbaycanda
vətəndaş cəmiyyətinin durumu və bütövlükdə isə beynəlxalq səviyyədə vətəndaş cəmiyyəti protokolu mövzusunda çıxış edəcəm. Görüşlərimiz var, iki tərəfli görüşlər və bu görüşlər Dövlət Departamentinin nümayəndəsi ilə, Dünya Bankinin nümayəndələri ilə və eyni zamanda burada deməli fəaliyyət göstərən beynəlxalq təşkilatların təmsilçilərinə olacaq. Parlament seçkiləri ilində sizin gələcək fəaliyyətinizin nədən ibarət olacağını bilmək istərdik. Ümumiyyətlə, seçkilərdə iştirak etmək fikriniz varmı? Hələlik bu barədə yekun qərarımız yoxdur. Biz bu ili Azərbaycan Demokratiya və Rifah Hərəkatının təşkilatlanma ili elan eləmişik. Təşkilatlanmanın bir mərhələsini biz fevralın 21-də başa çatdıracaq, 21-də təsis konferansı olacaq. İkinci mərhələ isə həmin təsis konferansından sonra başlayıb və nəzərdə tutulur ki, iyul ayına kimi davam etsin və biz avqust ayında artıq Azərbaycan Demokratiya və Rifah Hərəkatının bütün ölkə üzrə təşkilatlanmasına nail olmaq niyyətindəyik. O zamana siyasi situasiyanı, vəziyyəti dəyərləndirib qərar vermək niyyətindəyik. Və bir başdan deyim ki, Demokratiya və Rifah Hərəkatı ictimai təşkilatdır. Onların belə təşkilatların Azərbaycan qanunvericiliyinə görə seçkidə iştirak etmək hüququ yoxdur. Amma üzvlərin fərdi qaydada majoritar dairələrdən seçkidə namizədliyi nəzərdə tutulur. Bildiyiniz ki, son zamanlar Azərbaycanda bir çox QHT-lərə baskılar olub və onlara qarşı cinayət işi açılıb, onlar bağlanıb və bir çox insan həbs olunub. Bu fonda Azərbaycanda hazırki siyasi mühiti necə dəyərləndirərdiniz? Çox pis dəyərləndirərəm, çünki artıq bu məlumatlar ölkə səviyyəsində çıxıb və beynəlxalq müzakirələrdə də Azərbaycandakı vətəndaş cəmiyyətinin durumu təəssüf doğurur və bir çox adamlar bu istiqamətdə gedən proseslərdən həqiqətən məyus olublar. Və bu günləri düşünürəm ki, Azərbaycan hakimiyyəti artıq yeni bir siyasət yeritməlidir, vətəndaş cəmiyyətinin fəaliyyəti üçün bərabər imkanlar yaratmalıdır. Təəssüflər olsun ki, bu istiqamətdə atılan addımlar bir qrup vətəndaş cəmiyyətinin mənafeyinə xidmət eləyir və yenə də demək hesablarına blok qoyulmuş, ümumiyyətlə təzyiqlər altında olan müəyyən repressiyalara məruz qalan vətəndaş cəmiyyətləri institutlarının və konkret olaraq QHT-lərin işi Azərbaycanda iflic vəziyyətindədir. Biz Vətəndaş Cəmiyyətinin Müdafiə Komitəsi yaratmışıq 2009-cu ildə. Həmin komitə çərçivəsində hal-hazırda bu istiqamətə müzakirələrə başlamışıq və yaxın zamanlarda Azərbaycandakı mövcud vəziyyətin dəyərləndirməsi ilə bağlı hesabatına çıxış edəcəyik.